Xalq artisti Murad Dadaşovun yerini görüntüsü izləyiciləri təəccübləndirib. Primetime Lüqtas xəbər verir ki, şovmenin xeyli çəki atması müzakirələrə səbəb olub. Dadaşovun yeni görüntüsünü aparıcı Hacı Nuran Hüseynov paylaşıb. İzləyicilər onu tanımadıqlarını yazıblar. Sözü gedən fotoları təqdim edirik. Ən son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.